Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasire ve muîn. Aziz talebeler, deməli məntiq elminin birinci dərsi. Bilməliyik ki, ümumiyyətcə İslam elmləri arasında elmlər iki yerə bölünür. Bölgü iki yerdədir. Baxın. Var müqəddimə elmlər, var əsas elmlər. Məsələn, əsas elmlər biz bildiyimiz fiqh elmidir. Bu əsas elmdir. Onun müqəddiməsi isə usul elmidir. Məsələn, usul elmindəki qaydalar fiqh elmi üçündür. Fiqh elmi olmasa, usul elmi də elə bir ehtiyac duymaz. Düzdür ki, dünya ədəbiyyatında məntiq elmi çox istifadə olunan elmdir. Düzdür ki, istifadə edirlər Qərb və yaxud məsələn Şərq ədəbiyyatçılar da qeyd edir. Amma bizim məsələmizdə İslam elmlərində məntiq elmi əsas elm sayılmır. Müqəddimə elmi sayılır. Əsas elmi, məntiqin əsas elmi sayılan kəlam elmidir. Yəni əqidə, usulüddin, hər halda kəlam elmi sayılır. Kəlam elmi ən birinci dəlil kəlam elmində əqli dəlildir ki, bu da gəlir nəyə düşür? Məntiq elminin öhdəçiliyinə düşür. Fərq eləməz. İstər tohidin isbatında olsun, istər Allahın sifətlərində isbat olsun, nübuvvət, imamət gəlir burada ən birinci əqli dəlilə söykənir ki, bu da məntiq elminə aiddir. Əslində, məntiq elminin ən birinci girişi təfəkkürdür. Məntiq elmi öz-özlüyündə təfəkkürdən ibarətdir, insan düşünməyindən ibarətdir. Ki Allah da Quran-ı Kerimdə bir çox yerlərdə təfəkkürə insanı dəvət edir. Birinci dərsimizdə belə bir şeylə başlamaq istəyirik ki, məsələn, bir müəllim, ustad tələbəsinə sual verir. İstər riyaziyyatdan sual olsun, həndəsədən olsun, nə bilim, coğrafi bir sual olsun, tələbənin bilmədiyi bir sualı verir. İstəyir ki, tələbə araşdırma aparsın, düşünsün. Deməli, məntiq elmində bilinən və bilinməyənlər var. Məlumatlar, bəzilər bilinir, bəziləri bilinmir. Bilinənlərə deyilir məlum, yəni məlumdur, bilinir. Bilinməyənlərə də deyilir məçhul. Bilinmir bu. Məsələn, mən hansısa bir şey bilmirəm. O bilmədiyim şey mənim üçün məçhuldur. Bildiyim də beynimdə məlum qalır. Sual elədik ki, müəllim öz tələbəsinə sual verir ki, məsələn, riyazi, həndəsi və yaxud coğrafi bir sual verir. Müəllimin əslində məqsədi var. O tələbəni istəyir ki, beynində düşünsün, hansısa bir prosesi həyata keçirsin. Bilmədiyi məsələni bilən məsələlərin içinə salsın. Bu prosesin özünə, öz-özünə deyirlər təfəkkür. Yəni, düşündü. Və düşünməklə də kifayətlənmədi, düzgün qərarı tapdı. Baxın, məntiq elmində məntiq alimləri təfəkkür prosesindən bir dənə belə tərif veriblər. Qısa bir şeydir, yəni bilməyənlər yaza bilərlər, qeyd edə bilərlər. Təfəkkür prosesinin tərifi bu cürdür. Deyirlər, zehnin məlumla məçhul arasında olan hərəkatına təfəkkür deyilir. Bəlkə dediyimiz kimi, mən bir şey bilmirəm, amma bildiklərim də var. İndi mənə bir sual verirlər, bilmədiyim haqqında bir sual verirlər. Mən neyinirəm? Başlayıram bir hərəkətə keçməyə, tərifdə dediyimiz kimi. Məsələn, sosial şəbəkədə açıram, nəyəsə maraqlanıram, kitabdan oxuyuram, məsəl üçün, kitablarda araşdırma aparıram, bilən adamlardan araşdırma aparıram, bu da öz-özlüyündə hərəkətdir. Yəni, zehnimdə mən başladım artıq informasiyaları yığmağa, məlumatlar toplamağa və bilmədiyim şeyi bildim və qatdım nəyin siyahısına, bildiklərimin içinə. Bu, sadə bir şey. Bu, təfəkkür prosesinin tərifidir. Təfəkkürün özü insana nəyə verir? Əlbəttə ki, insan zooloji bir varlıqdır, bioloji varlıqdır. İnsanı digər canlılardan üstünlüyünü, deməli, insanların başqa canlılardan üstünlüyünü görsədir düşünmə prosesi. Deməli, Allah bizi bu cürünə yaradıbdır ki, sağlam insanı, mükəlləfin beynində, zehnində təfəkkür prosesini qoyubdur. Yəni, bizim özümüz bu prosesi yaratmamışıq beynimizdə. Allah bizi bu cürünə yaradıbdır. Lakin, burada əsas qeyd var. İnsan öz təfəkkürünü aşağıda sala bilər, qaldırada bilər, yerində saxlaya bilər. Yəni, dinamikliyi verən insanın özü də artıq. Burada ixtiyar sahibidir. Və onun üçün də insan bu üstünlüklər olduğuna görə, insana nə deyirlər? Düşüncə qabiliyyəti olduğuna görə ona deyirlər natiqdir. Yəni, düşünən insandır.
Üçüncü mövzumuz fikirdə xətanın baş verməsidir. Mümkündür ki, bəzən insan lap məntiq elmi oxusa da, İslam elmlərini oxusa da, biz görmüşük, tanıyırıq da, tələbə də ola bilərsində, ruhani də ola bilərsində, mümkündür ki, bəzən səhv qərarlar verirlər. İstər təbliğatında olsun, istər hansısa bir başqa, yəni biz yenə deyirik, ha burada günahdan söhbət getmir. Biz demirik ki, gedir, nəfsinə tabi olur, günah eləyir. Yox, müəyyən bir təbliğat işində ola bilər, nəsə xəta elədi, səhv elədi ki, gərək ki, bunu eləmiyərdi. Ama biz de deyirik ki, məntiq elmindən bu insanın laşı var, oxuyubdur, bilir. Nə cür oldu bu səhv elədi? Bəzən məntiq elminin özünün qanunları var. Bunu inşallah gələcək dərslərdə yavaş-yavaş keçəcəyik. Bəzən o məntiqdəki qanunları insan bilsə də onu həyata keçinmir. Onu qanunların sayəsində fikri bildirmir. Məsələn, usul elmindəki qanunlar var. Fik elminə usul elmin qanunları lazımdır. Biz fik elminə fəqih hökmü verməkdən ötürü usuldakı qaydalardan istifadə edilir. Düz, bəzən insan bilir, məntiq elmindəki qayda qanunları bilir, lakin onları riayət eləmir. Düz, sorutsan oturub sən əzbər danışır, amma öz həyatında tətbiq eləmir. Bu cür olur ki, bəzən öz əməllərində, öz işində, öz təbliğatında, öz hər hansı bir işində mümkündür ki, bəzən səhvlər edilir. Və bir çox məntiq alimlərinin dediyinə görə və psixoloqların dediyinə görə bu cür nədir? İnsan kamil olmadığından, kamilliyə doğru addım atan insan müəyyən həddlərdə, müəyyən vaxtlarda səhvlər eləyəcəkdir. Bu lazımı səhvlərdir. Nə barədə lazımı səhvlər? İnsan həqiqəti tapana kimi bu gərək bir addım atsın. İstər zehnində, istər əməlində. Gərək addım atsın. Hər dəfəsində bu düzgün addım olmaya bilər. Səhv addım olsa da belə təcrübə yığacaqdır. Onun üçün gəlir yenə də nəyə çıxır? Orada o səhv eləsə də onun üçün müsbət tərəfləri mənfidən daha çoxdur. Artıq təcrübə yığdı, bildi ki, bunu eləmək səhvdir, xətadır, bunu eləmək olmaz. Gələn səfər artıq düzələcəkdir, o səhv eləməkdir. Demək, nə oldu? Məntiq elminin sayəsində bu insan təcrübə də yığdı. Və sonda nə deyə bilərik? Məntiq elminin özü insan təfəkkürünün xəta ölçənidir. Məsələn, biz məntiq elmindəki qanunlara baxıb öz işimizdəki səhvi və yaxud düzü görə bilərik. Baxın, biz dedik ki, məntiq elmi kəlam elminin müqəddiməsidir. Məsələn, tohid bəhsi olsun, imamət bəhsi olsun. Məsələn, bu günləri imaməti təkzib eləyən o firqələr, məzhəblər ki var, əqli dəlinin qarşısında acizdirlər. Məsələn, bir nəfər sual edir, bizim mövzudan kənarlaşıran bir dəfə elmi bir konferans olur. Elmi konferansda şiyə alimlərdə olurlar, eyni halda əhlüsünlə alimlərdə olurlar. Konferans qutarandan sonra əhlüsünlə alimi bir şiyə aliminə yaxınlaşır, belə uzun müddətdə münasibətlər də olur. Sual edir ki, bəs 5-10 dəqiqə vaxtınızı almaq istəyirəm bir dənə sual barəsində. Biz, ustad deyir ki, buyur. Deyir, bir dənə sualım budur ki, Əbu Bəkir haqqında nə fikirləşsiniz? Ümumiyyətcə, xəlifələr haqqında nə fikirləşsiniz? Bizim şiyə alimi deyir ki, yaxşı olar ki, bu barədə danışmayaq. Deyir, yox, xahiş edən bir kəlmə ilə söz deyəsiz, yəni Əbu Bəkir haqqında, ilk xəlifə haqqında nə fikirləşsiniz? Ustadımız deyir ki, Əbu Bəkir haqqında çox gözəl bir şey fikirləşirəm. Deyir, nə? Deyir, mənim fikrimcə Əbu Bəkir, nəuzubillah, Peyğəmbərimizdən üstün olubdur. Əhlüsün alimi belə baxır, deyir ki, elə bir çox şişirtdim, çox ağartdım. Deyir, niyə ağartdım, niyə şişirtdim ki? Həqiqət siz nə cür deyirsiniz, mən də o cür nə deyirəm. Əbu Bəkir özündən sonra Öməri xəlifə təyin eləyibdir. Düz, deyir, bəli. Deyir, amma Peyğəmbərimizsin dediyinizə görüm, özündən sonra heç kimi təyin eləmibdir. Demək, Əbu Bəkir Peyğəmbərimizdən daha çox istəyib, daha çox fikirləşibdir bu ümməti ki, özündən sonra xilafətin, ümmətin başında bir nəfər qoyubdur. Hansı ki, Peyğəmbərimiz bu işi görmübdir. Məntiqdir də bu, məntiqi bir cavab verdi. Orada Əhlüsünnə alimi deyir ki, yox, sən düz deyirsən, Peyğəmbərimiz təyin eləmiş. Deyir, bəs kim idi təyin elədi? Deyir, elə siz dediniz, əlidir. İndi nəyə gətirəm söhbəti? Məntiq elmi başqa məzhəblərdə, əksər məzhəblərdə olmadığı üçün, haram olduğu üçün və fəlsəfənin özü də kəlam elmində bizim şiyələrin istifadə elədiyi məntiq elmindən bir çox şeyləri artıq nəqli dəlilə getməmiş çıxarış eləmək olur. Dediyimiz kimi, imamət mövzusu olsun, fərq eləməz məd olsun, nübüvvət olsun, Allahın sifətləri olsun, tohid olsun. Heç bir fərqi yoxdur ki, burada məntiq elmindən əqli dəlilə sökənib xüsusi bir çıxışlar eləmək olar. Deməli, bugünkü dərsimiz, birinci dərs, nədən ibarət idi? Təfəkkür prosesinə bir tərif verdik.
Ondan sonra təfəkkür prosesi insanda hansı qabiliyyətləri önə çıxardır, onun haqqında danışdıq. Təfəkkür prosesi insanın həyatda elədiyi səhvləri təcrübə olaraq insana mənfidən çox müsbət şeyləri verdiyinə gəldik çıxdıq. O barədə danışdıq. Bir də ki, insanın xətalarını ölçən bir elm olaraq məntiq elmi olduğunu izah elədik. Ümidvaram ki, qısa olsa da, çox qısa oldu, baxdım 10 dəqiqə içində danışdıq. Allah inşallah hamımıza müvəffəqiyyət nəsib eləsin, hamıya dərslərində və imtihanlarında uğurlar. Assalamu aleykum və rahmetullah.